Hüseyin Ağam, Hüseyin Ağam, Eşkıb'a ben divan ayam. Hüseyin Ağam, Hüseyin Ağam, Şem'i ve ben tarvan ayam. Rügel'in inahın alası, Ali Asgar'ın sesi. تو دل دی اشته زبان دستی آباسم خیمه رگیانه نه نگشتی. علی اصغر انساتی کسو زرد اکبر زبان یفتی افتاس و خیمات حسین آبام حسین آبام عشق و زمان حسین آبام حسین آبام شم و زمان پربان آیم حسین آبام حسین آبام Əşq zaman divanəyəm Hüseynəhəm, Hüseynəhəm. Şam zaman. Gəlin kösən va biz atacan, əl-əle salamə dedi. Mənim şərtim var. Mən kimə kimlə ailə quraramsa şərtim budur ki, mən onun əlindən ayrılmayacağam. Harda, sən hara getsəsən mən onunla. Birdən səfərə gedəsi olsa mən onunla. Bu bilirdi, bu Əhli Beytin sirridir. olub oyu. Hamıya bəzilərindən Hüsnə getdiyini, siz Zeynəbə bir dəfə də getməzdə, Zeynəbə gəlmir. İmam da statusunu danışır. Bir-iki mən xəstəyəm, bibim mənə qulluq eləyir, xidmət eləyir. Bizən gördüm ki, atam Hüsn şeir oxuyur. Bir eğit vay olsun sana, sen ne kadar dostları bizden almışsan. Böyle şehir okuyor, bir də de elədim, bir də de hissediyordum ki bu şehirlerden ölüm qoxusu geliyor də Zeynəbün bir oğlu var idi Zəmin. Bircə oğlu var idi. Oğlunun cənazəsini gətirdilər, qoydular xeymənin qabağına. Xanım Zeynəbə xəbər verdilər ki, dur oğlunun cənazəsi gəlir. Oturdu, başını aşağı saldı. "Dilər xanım, dur oğlunun cənazəsi gəlir." Dedi, "And olsun Allah'a ki, xeymədən ayağımı çölə qoymaram." Hüseynim xəzalət təkər.